Azərbaycan kitabıdır, baxın, Ərzəmətə. Neçənci sinifin kitabı? 4-cü sinif riyaziyyat kitabı. 6-cı məsələni görək. Baxın, gəlin, Azərbaycanda 4-cü sinif məsələ, 6-cı məsələyə baxaq. Gəlin, oxuyaq, oxuyaq. Baxın, ha, Azərbaycan kitabına baxın, ha. Baxın, ha, Azərbaycanda məsələyə baxın, ha. Cizgi filminin qəhrəmanı Osminok, fikir verin, ha, cizgi filminin qəhrəmanı Osminok cücə və itdir. Osminok cücə və itdir. 3 dənə. Onların adları Filik, ikinci Cilik, üçüncü Cilikdir. Sizin var yox bu zanədə. Deməli, Filikin ayaqlarının sayı ən çoxdur. Cilikin ayaqlarının sayı, Cilikin ayaqları sayından azdır. Hər bir qəhrəmanın adını tapın. Bu da bizim 4-cü sinif balalarımızın məsələsi, riyaziyyatı. Hə, belə məsələ olar, hə? Heç olmadı deyin, ay Hüseyin, Məmməd, Əl Məmməd deyin da. Bu nədir? Filik, cilik, milik, cilik. Fəsto, furullah. Cəmadı görün, nə meymun vəziyyətinə döndəriblər. Mən hələ burada Almaniyada bu qədər kitab, uşağın kitabına baxıram dəftərinə. Özüm 8 ay oxudum. Hələ mən burada görmədim. Cilik, milik, filik, bilik, cic-cic şeylər görmədim. Ay, bu Almaniya dərsliyində. Ən azından var idi. Türk adı qoyurlar. Yəni, dünyəvi xalq devlətdir də bura. Millətlər çoxdur. Türk, qara dərli, ağ dərli. Hərəsinə bir normal ad qoyacaqlar. Normal iş görəcəklər. Filik, cilik, cilik. Bay, bay, bay. Qüdüs, İsrail bayraq. Buna bax buna. Geri zəkalılardır bay. Bay, bay, bay. Bunu paylaşırlar. Aya, aya. Geri zəkalılara bax. Aya, bunu paylaşırlar. Aya, qarğa dimdikləyirmiş. Aya, İsrail bayrağını çıxardırmış. Aya, aya, ağlınız özünüzü idarə edirmişsiniz. Aya, bu hamısı montajdır. Aya, geri zəkalılar. Aya, bu hamısı montajdır. Montaj, montaj. Hələ 10 illər öncə Yusif Peyğəmbərin kinosu çıxanda o adamın başını qarğalar deşirdi. Ya, belə dəng, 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 deşirdi. Ya. O necə montajdır? Bu da elə montajdır. Ay, bədbəxlər. Ay, bədbəxlər. Bu da elə montajdır. Bu da elə montajdır. Bu da. Mənim yadımda da deməli 2008-ci ildə, yoxsa yox, qoy deyim də, dəyək isə deyim də, 2013-cü ildə. 13-cü ildə mən müəllim keçdim Alaçöl məktəbinə. İnan Allah, Alaçöl uşaqları, o boşqaf var da, o belə deyək, uçan tarilka deyirlər də. Onu elə montaj eləmişlər, güya kəndə düşür, belə elə. İnan Allah, həqiqisindən seçilmirdi. Onda indi görürük, biz onu çox görürük. Düzdür, ölüm, hər yerdə görürük. İndi birazdan göstərəcəm, Moskvanın üstündə də var. Amma Moskvanın üstündə də uçuruq, Ruslar ucaq adət alınır, birazdan zərbələr indirəcək onlar. Amma yəni bunlar hamısı ki, qarğa güya bayraq çıxardır oradan. Bu hamısı montajdır. Aya, montaj, montaj. Müasir texnologiya ilə bunu hamı eləyə bilir, hamı. Bax, bax, qarğa çıxadır. Bu boyda müsəlman dünyası, 1 milyardlıq müsəlman bir qarğaya baxacaqsa, bir qarğa ilə dinini, imanını ölçəcəksə, daha niyə qılırsınız o namazınızı, niyazınızı? Nə geri zəkalılıqdır bu, mən bilmirəm. Bu nədir burada?